Her vaxtınız xeyir. Azadlık Radyosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən, Vaqif Məmmədli, bugünkü xəbərlər. Azərbaycanda seçki saxtakarlığı ilə bağlı Avropa İnsan Haqları Məhkəməsində şikayət edənlərə 7500 manat müqabilində şikayətlərini geri götürmək təklif olunub. Azadlık Radyosunda olan məlumata görə onlarla şəxs Azərbaycanın Avropa Məhkəməsindəki nümayəndəsi Çingiz Əskərovdan bu cür möhürlü məktub alıb və onların bəziləri təkliflə razılaşıb. Həmin şikayətçilər 2010-cu ildə keçirilən parlament seçkisində namizəd olublar. Azərbaycanda seçkilərlə bağlı Avropa İnsan Haqları Məhkəməsinə 100-dən çox şikayət verilib. Bu şikayətçilərin çoxunu hazırda vergidən yayınma tamamilə həbsdə olan vəkil İntiqam Əliyev təmsil edir. Reportyorların Azadlığı və Təhlükəsizlik İnstitutunun mühasibi Tanya Kuryuçkina Baş Prokurorluğun İstintaq İdarəsində ifadə verib. Bu barədə Azadlıq Radyosuna onun özü məlumat verib. Gəldim, soruşdular öz sənədlərim barədə. Belə də hələ ki, dindirmə yox idi. Bir iki dənə sual verdilər, hələ ki, bab elə. Yəni ki, yenə də təzdən çağıracaqlar. Ümumiyyətlə, suallar nə barədə idi, nə soruşdular? Suallar... İşimlə bağlı, yəni ki, fəaliyyətimlə bağlı. Rasim fəaliyyəti ilə bağlı və mənim orada fəaliyyətimlə bağlı idi. Konkret məsələn, suallar var, açılamalı? Konkret suallar yox, hələ ki, açılamaq. Ümumiyyətlə, media nə bildirmək istəyərdiniz, yəni bu hadisələrlə bağlı? Ola bilər, bizə nəsə qaranlıq qalır, siz demək istəyərdiniz? Yox, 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 heç bir qaranlıq yoxdur. Yəni ki, deyiblər ki, təzdən çağıracaq, tez-tez çağıracaq sizi, işləyəcəyik sizlə, yəni ki, belə dindirəcəyik, falan. Təzyiq, incitmək, nəsə bilir? Yox, heç bir təzyiq, incitmək yoxdur. Ümumiyyətlə, Emin Hüseynov barədə nə deyir? Emin Hüseynov barədə suallar verilir. Suallar verilir. Qeyd edək ki, İnstitutun hüquqşünası Günay İsmailova da avqustun 14-də Baş Prokurorluqda ifadə verib və onun ölkədən çıxışına məhdudiyyət qoyulub. Avqustun 8-də RATİ-nin ofislərində axtarış aparılıb. Qurumun direktoru Emin Hüseynovun yeri hələlik bəlli deyil. Onun ölkədən çıxışına qadağa qoyulub. İyulun 25-də özünü prezident aparatının qarşısında yandırmağa cəhd göstərən Fəqan Nəsibov avqustun 21-də yenidən özünü metronun Köroğlu stansiyası yaxınlığındakı körpüdən atmaq istəyib. Sahibkar yenə də bunun səbəbini Zərdabın icra başçısı Lütfəli Babayevin onun 65 min manatını mənimsəməsi ilə izah edib. Onun sözlərinə görə bu məsələ hələ Lütfəli Babayev Mingəçevirin icra başçısı olarkən baş verib. Müşfiq Cabbar xəbər verir. Fəqan Nəsibovun intihara cəhdi barədə xəbər bugün avqustun 20-də səhər tezdən internetdə dolaşmağa başladı. Daha sonra medianın da diqqətini çəkən bu məlumatı onun özü verilmiş. Bildiribmiş ki, metronun Köroğlu stansiyasına yaxın körpüdən özünü atacaq. Bu, Fəqan Nəsibovun intihara birinci cəhdi deyil. O, bir müddət öncə Prezident Administrasiyasının binası önündə özünü yandırmaq istəmiş, amma mühafizə xidmətinin işçiləri bu cəhdini qarşısına almışdı. Körpünün üstünə çıxan Fəqan Nəsibov bu addımının Zərdəb rayonunun icra başçısı Lütfəli Babayevin davranışından irəli gəldiyini bildirib. Deyir ki, icra başçısı onun 65 min manatını mənimsəyib. Fövqəladə Hallar Nazirliyinin olay yerinə gələn əməkdaşları onu intihar fikrindən daşındıra biliblər. Dildən itə adamlar el arasında Əzizbəyov körpüsü kimi tanınan bu körpüyə yeni ad da düşünüblər. İntihar körpüsü. Axı burada artıq üçüncü intihar cəhdi baş verir. İntihara cəhd edənlərin biri qurtarılıb, o biri isə xilas edicilərin açığı döşəyin kənarına düşərək yerindəcə ölüb. Yəqin bu səbəbdən Fövqəladə Hallar Nazirliyinin əməkdaşları Fəqan Nəsibov olayında döşək variantından boyun qaçırıblar. Döşəyin işə yarayıb yaramadığını yoxlasalar da. Fəqan Nəsibov qaldırıcı kranla yerə indirilən kimi nazirlik əməkdaşları onu olay yerindən uzaqlaşdırıblar. Sən kimsən mənim haqqımı yeyirsən? Yox,
да я лиш посмотрел, посмотрите на него, снимайте его. Abi de siz kimsiniz? Bunlar kimdi? Aç ayaklarını, aç ayaklarını, aç ayaklarını, aç ayaklarını. Askerlerimiz ölmesin, vatan bana dönmesin. Adın nedir? Reşadet 8 il, Hüseyin Mehmetli 7 il, İlkin Rüstemzade 8 il, Zavuk 8 il. Ne nevler bu uşağlar falan? Çoğa çıkırırlar. Arıstan götür. Bakı polisi məşhur inqilabçı Che Guevara'nı İslamçılarla səhv salıb. Hadisə bir nəfər şəhər sakini avqustun 15-də Nizami küçəsində kitab satarkən baş verib. Kitabçı qurban 5 saata yaxın sorğu-sualdan sonra 80 manat cərimə olunub. Ətraflı Maarif Çingizoğlu və Rəvan Seyfullanın reportajında. Kitab satıcılığı ilə məşğul olan Qurban Məmmətli avqustun 15-də Nizami küçəsində kitab satarkən saxlanılıb. Onun dediyinə görə polis bölməsində 5 saata yaxın sorğu-sual edildikdən sonra ona 80 manat cərimə olunduğunu bildiriblər. Bizə də oxucularımızla şəkil çəkdirir. Dedi şəkil çəkir, yəni paylaşaq da. Və elə Targovya yaxınlaşdı, adamla görüşüb polis elə durmuşdu. Amma biz satmırdıq da, yəni açıq bilirdi. Çünki bizə 1-2 dəfə xəbərdarlıq etmişdi, artıq etmirdi onu. Bu, görürüm ki, qanuna baxır, qanuna mənə sahibkarı, qanunsuz sahibkarlığa boynuma qoymaqsı. Deyirəm, adam, mənim obyektim yoxdur da. Qanunsuz sahibkarı o zaman olar ki, mənim obyektim olar. Siz yəni kitab götürüb aparıb? Gəzərik də. Axırı onun kömək üçün dedim ki, bu küçə ticarəti deyirsiniz. Yəni bir axtarın küçə ticarəti olmalıdır. Adam zəng elədi ora bura, axırı öyrəndi. Sən demək 235-ci maddə küçə ticarəti imiş. Ona qarşı. Nə qədər cərimə olundu? 80 azin. Ödəməmsiz də belə bildim. Çünki polis dedi ki, hələ ödəməyib. Aha, 2-3 gün möhlət almışam. Çünki mən bildiyim yerdə 1 ay demişdi. Özü içəridən polis demişdi ki, 1 ay möhləti var. Ciqavaran kitabının bağlı nə baş verdi? Ciqavaran kitabı belə idi, nə saqqallı idi adam. Buna görə şübhəli saxlanıldım. Bir baxdı, dedi, hə, nəsə, dini kitab. Ona görə mənə dedilər ki, sənin de imtihan əməkdaşları gələcək, araşdıracaqlar da kitabı. Adamlar gəldi belə kitabı baxdı, üzərində qiymətdə dedi, yəni bu dünya tanıyır da bu insanı, bunlar hələ bu Çeqavara tanımırlar da. Yəni orada bu belə bir hadisə baş vermişdi. Qurban Məmmədli bildirib ki, 10 ədəd kitab polis bölməsində saxlanılıb. Səbəli rayon polis idarəsinin 9-cu bölməsindən Azadlıq radiosuna deyiblər ki, adı çəkilən şəxs 80 manat cəriməni ödəyəndən sonra kitablarını apara bilər. Polis Qurban Məmmətinin qanunsuz küçə ticarəti ilə məşğul olduğu üçün cərimələndiyini bildirib. 4 il bundan əvvəl hərbi xidmətdə olarkən yaralanan 23 yaşlı Şəmkir sakini Fazil Abdullayev əmək qabiliyyətini qismən itirdiyinə görə indi iş tapa bilmədiyini deyir. O, hazırda 66 manat pensiya aldığını, bunu artırmaq üçün isə ondan 5 il əmək stajı istənildiyini deyir. Fazil Abdullayev Elxanoğlu 1991-ci il sentyabrın 9-u Gədəbəy rayon Rüstəm Miskinli kəndində anadan olmuşam. 2005-ci ildən Şəmkir rayon Kür qəsəbəsində yaşayırıq. 2010-cu il may ayının 31-i orta məktəbi Şəmkir rayon Kür qəsəbəsində qutarıb. 2010-cu il iyul ayının 1-də Gədəbəy rayon hərbi komissarlığı tərəfindən həqiqə hərbi xidmətə çağırılmışam. 2011-ci il aprel ayının 19-unda düşmənlə təmas xəttində səngərin mühəndis cəhətdən işlənməsi zamanı düşmənin atdığı atış nəticəsində ağır yaralanmışam. Birinci əməliyyatım 11 saat olub, ikinci əməliyyatım 4 saat olub. Birinci elə bir güllə qarımın bu hissəsindən girib çıxmamışdı, üzdə qalmışdı. Son onunla da 66 manat əmək qabiliyyətimi itirmişəm. 66 manat pensiyalam, 136 manat da prezent təqaüdüm. Heç mənim müalicə pulum da eləmir. Bu pensiyanı artırmaq üçün məndən 5 il əmək stajı tələb edirlər. Mən də əmək qabiliyyətimi itirmişəm. Hal-hazırda bu stajı toplamağım qeyri-mümkündür. Bu işlə bağlı yana hər yerə müraciət eləmişəm. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə müraciət eləmişəm. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət eləmişəm. Azərbaycan Respublikasının Müdafiəsi Nazirliyinə müraciət eləmişəm. Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevəyə müraciət eləmişəm. Bir dəfə də Mehriban xanım Əliyevanın adından qəbulunda olmuşam. Bir xanım qəbul edib, bilmirəm ki, köməkçisi olub, kim olub. Yəni onun da heç bir köməkliyi
köməkliyi olmuyor. Heç bir kömək eləmirdilər. İşlə bağlı, nəsə bir maddi təminatla bağlı. 3 il ərzində heç bir dövlət orqanının mal köməyi olmuyor. Gələcəyimi qurmaq istəyirəm. Əmək qabiliyyətimi itirdiyimə görə işləyə bilmirəm. Sağlam olsaydım, gedib fəaliyyət edərdim, nəsə bir işlə məşğul olardım. Gələcəyim üçün hansısa bir şəraiti qurardım. Daldığım pensiya mənimiz təminatımı ödəmir. Hələ mən heç xəstəlik, müalicə pulumu da ödəmir o. Təqiqət, o ki, qaldı gələcək üçün nəsə quram. Mümkün deyil. Ailədə 5 nəfərik. Evdə xəstənindən var. Təxris olunan heç yerdə işləməmişəm. Elə boş-boş gəzirəm. Hökumətimizdən xarş edirəm. Cənab Prezident İlham Əliyevdən xarş edirəm. Mən hansısa bir işlə təmin eləyərdi, evlə təmin eləyərdi, torpaqla təmin eləyərdi, baxırdı. Mən inanıram ki, vətən məni darda qoymaz. Mən buna inanıram, vətən öz evladını heç vaxt darda qoymaz. Xarş edirəm, mən köməkliyinizi göstərərdim. Samuxun Yenikənd kəndində malqara arasında görünməmiş xəstəlik peyd olub və bu getdikcə kütləvi hal alır. Yerli baytarlar hələlik xəstəliyin adını bilmir və diaqnoz qoya bilmirlər. Sakinlər artıq bir neçə baş iri buynuzlu heyvanın tələf olduğunu deyirlər. Gülnur Raqif qızı xəbər verir. Samux rayonunun Yenikənd kəndində əhali əsasən təsərrüfatla dolanır. Kənddəki bütün evlərin həyətində ayrıca mal tövlələri, ot tayaları var. Səhərin ala qaranlığında hamı mal qarasını kürün suyunda sulamaq və örüşdə otarmaq üçün həyətindən çıxarır. Ancaq 10 günə yaxındır kəndlinin bu düzəni tamam alt üst olub. Mal qara elə bir xəstəliyə tutulub ki, nə yeriməyə taqətləri, nə də yeməyə iştahları qalıb. Qırağadır. Bədənin şikayəsini otarəsən çək, görsən nəfər ağırdır. Amma ailəftir, sağ olsun həkimə. Çox ağır vəziyyətdəyirdə. Bir şundan heyvanımız var, o da ki, xəstələndi, gəldi. Sən gələdik, gəldirək, gəl gəldirək. Burada gəldiyi inanı buna kimi ürün. Kənd sakini Səhər Kazımova digərləri kimi ailəsini malqaranın hesabına dolandırır. 20 ildən çoxdur malqara saxlayan Səhər xanım deyir ki, indiyə də kənddə belə xəstəliyə rast gəlinməyib. 8 baş ailəyəm qadınam, ailəm bununla dolanır. Bəli, narahatam, hər yana xəbər vermişəm ki, qoy bütün respublika bilsin ki, bu xəstəlik nədir? Bəlkə sabah istifadə eləyəməyəcəm, uşağıma düşəcəkdir. Kəndlilər baytarlıq xidmətinin işindən narazılıq eləyir. Yalınla deyirlər, İrəmdən keçir, vardan keçir, o yalın deyirlər. Gəl, baxsın eləmirlər cəmatın malına. Baxmırlar, bir deyib, hər yer. Bir dənə dezinfeksiya eləmirlər, cəmatın milçək qırıq öldürür. Uşaq var, gəlin var, təzə ailələr var, hamısı xəstəlik tutulur. Yenikənd baytarlıq sahəsinin baytarı Şıxzədi Mirzəyev də indiyə də bu xəstəliyə rast gəlməyib. Baytarın dediyinə görə modulyar dermatit adlı bu xəstəlik ölkə üçün yenidir. Yəni müalicə olunanda heyvanlara yaxşı qulluq edəndə, yəni sağalma 90% sağalmaq. Bəs diaqnoz nədir? Xəstənin adı necə gedir? Modulyar dermatitdir. Dermatit. Modulyar dermatit. Modulyar dermatit. Bəli, bunun milçəklər yayır, yəni virus məsələ var xəstəlikdir, xarici ölkələrdə. Yəni bizim ölkəmizdə bu xəstəlik müşahidə olunmuyor indiyə qədər. Sakinlər xəstəliyin yolxucu olmasından narahatdır. Baytarlar isə bu infeksiyanın insan sağlamlığı üçün təhlükə daşımadığını deyir. Bu xəstəlikdə ümumiyyətcə ölüm faizi 3-4% belə olur. Proqnoz bunlarda yəni yaxşı proqnoz. Sadəcə o ölüm faizi heyvana yaxşı qulluq olunmayanda, günəşin altında qalanda, vaxtında müalicəyə cəlb edilməyəndə mürəkkəbləşmə ola bilər. Acı xəstəliyin proqnozu yaxşıdır. Yəni fasadda dəridə gedir. Düyünlü dermatit yaranır. Yəni ətinə, südünə, digər məhsula keçmir. Yox, xeyr. Yəni insan üçün bunun təhlükəsi yoxdur. Baytarlar gücləri çatdığı qədər heyvanları müayinə edir, analizlər götürür. Xəstəliyin araşdırılması və onunla mübarizə üsullarının müəyyən olunması üçün analizlər artıq laboratoriyaya göndərilib.
Ebola xəstəliyinə yoluxmuş Amerikalı həkim Kent Brandley təcrübədən keçirilən dərmanla müalicə olub və sağalıb. Həmçinin bu xəstəliyə yoluxan başqa bir Amerikalı həkim də hazırda eyni xəstəxanada müalicə olunur. Ebola xəstəliyindən indiyədək Qərbi Afrikada Liberiya, Sierra Leone, Qvineya və Nigeriyada 1400 adam ölüb. Xəstəliyin dərmanı hələlik tam tapılmayıb, sınaqdan keçirilir. Rusiyadan Ukraynaya humanitar yardım aparan ilk yük maşını yoxlandıqdan sonra Ukrayna ərazisinə keçib. Bir neçə gündür ki, Ukrayna ilə Rusiya sərhədinə 250-yə yaxın yük maşını cəmləşib. Ukrayna hakimiyyəti hesab edir ki, Rusiya humanitar yardım adı altında ölkənin şərqindəki separatçılara silah ötürə bilər. Ukrayna ordusunun sözçüsü Andrey Lisenko bu arada Luganskda 5 yaşlı uşaq da daxil olmaqla 3 qaçqının atəşə düşərək öldüyünü xəbər verir. O, həmçinin Ukrayna ordusunun son döyüşlərdə 5 nəfər itki verdiyini deyir. Donetsk hakimiyyəti isə artilleriya atəşi nəticəsində azı 2 din sakin və 4 məhbusun öldüyünü xəbər verir. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım Vaqif Məmmədli. Azadlıq Radiosu az saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.